Azərbaycan şəhərləri yarışmasına xoş gəldiniz. Xoş gəldiniz. Azərbaycan şəhərləri yarışması üçün mən sizə hərfləri deyəcəm. Siz də ona uyğun Azərbaycan şəhərlərini tapacaqsınız. Uşaqlar, yarışımıza hazırsınız? Bəli. Elə isə özünüzü təqdim edin. Elman. Elman hazırsan? Bəli. Məhəmmədsən? Bəli. İlk sualım. Z. Zəkila. Eyni anda dedilər. X. Xaçmaz. Eyni anda dedilər. T. Tavuz. Eyni anda başqa şəhərlər dedilər. Ş. Şəmkir. Birinci Məhəmməd dedi. Çox təəssüf Elman. Seymur. Bir addım arxaya gedin. Ay, sağ ol. Seymur və Nigar. Sualım. G. Qəbələ. Nigar, çox təəssüf. Sərxan. Hazırsınız uşaqlar? Bəli. L, L. Zəngəran. Bəli, Zeynfura, sən qalib gəldin. Vüqar. Əli və Vüqar. Hazırsınız? Bəli. A. Ankara. Ankara Türkiyə şəhəridir, çox təəssüf. Əli, sən qalib gəldin. Aysel və Aysu, hazırsınız? Bəli. F, F. Bəli, sən qalib gəldin. Zəkə. Zəkə və Qüdrət. Qüdrət, hazırsan? Bəli. İ. İ. İsmaili. Doğrudur, sən qalib gəldin. Əli, N, N. Naxçıvan. Halal olsun. Arzu və Aytaç, hazırsınız? H. Hacıqabıl. Doğrudur, sən qalib gəldin. Biraz arxaya durun uşaqlar. Aytaç və Qüdrət. Süphan. Aytaç və Süphan. Hazırsınız uşaqlar? Bəli. K. Kəlbəcə. Doğrudur, sən qalib gəldin. Seymur və Məhəmməd. Hazırsınız? Bəli. B. Beləqan. Hara? Beləqan. Doğrudur, sən qalib. Məhəmməd, çox təəssüf. Hazırsınız uşaqlar? Bəli. Zeynfura və Əli. C. Cəbələ. Zeynfura dedi, çox təəssüf. Hazırsınız uşaqlar? Bəli. D. Daşəsən. Bəli, Zəkəsən qalib gəldin. Qarşıya. Aytaç və? Ələsgər. M, M. Masallı. Bəli, Ələsgər, sən qalib gəldin. Bir addım arxaya. Aytaç və Zəkə, hazırsınız? Y. Yardımlı. Ələsgər, Zəkə qalib gəldi bu səfər. Uşaqlar, bir adım arxaya durun, oradan çəkək. Deməli, sakitliyə riayət edirik uşaqlar. Hamı öz yerində oturur, sakitliyə riayət edirik. Növbəti sualım U. U. Uca. Arxadan Zəkə dedi, çox təəssüf. O. Ordubad. Bəli, Seymur dedi birinci. Və üçlüyümüzü alqışlayaq uşaqlar. Məhəmməd, Əli, siz yerinizdə oturursunuz. Aytaç, yerinizdə oturursunuz. Yerinizdə oturursunuz. Və yarım final sualını verirəm. Q. Qəbələ. Ələsgər. Və finalçıları alqışlayırıq. Məhəmməd, əyləş. Zeynfura, əyləşin. Diqqət. Final sualına qulaq asırsınız. A. Aqsafa. Sən nə dedin? Nə dedin Ələsgər? Aqsafa. Sən nə dedin? Aqsafa. Aqsafa. Bunlar da qalib gəldi. Gəlin final qaliblərinizi alqışlayaq. Üçüncü yerdə gəlsin. Uşaqları alqışlayın. Sempiyon. Seymur. Görüşün. Görüşün. Ürəklə görüşün. İkinci yerin sahibi Ələsgər. Üçüncü yerin sahibi Zəkə. Uşaqlar, buradan bütün dünya Azərbaycanlarına salam söyləyək. Dünya Azərbaycanlarına salamlar. Buyurun. Dünya Azərbaycanlarına salamlar. Yox, alınmadı. Gəlin bir yerdə. Dünya Azərbaycanlarına salamlar. Alınmadı. Uşaqlar, bir daha. Dünya